Ağır Cinayətlər Məhkəməsinin qarşısındayıq. Bəxtiyar Hacıyevin məhkəmə prosesi keçirildi. Hakim Əli Məmmədov, dövlət ittihamçısı Eldar Hənzidi, vəkilləri Elçin Sadıqov və Cavad Cavadov idi. Məhkəmə prosesində çox gülməli hallara rast gəldik. İki dəfə idi ki, belə bir məhkəmə prosesi keçirildi. Salam Zəfər müəllim, hər vaxtınız xeyirli olsun. Biraz məhkəmə prosesində danışın. Rəhmət deməli, Bəxtiyar Hacıyevin bugünkü məhkəməsi Ülviyə Muradlı adında bir zərər çəkmişin dindirilməsi ilə və ona verilən suallarla davam elədi. Eyni zamanda açığı mən monitorinqini müşahidə edən şəxslərə biri olaraq burada onun o ifadəsindən heç başa düşə bilmədim. Yəni, nəyə başa düşə bilmədim? Ümumiyyətlə, bu cinayət kişi həmən bu epizod nəyin üstündə qurulub? Əgər iki pişiyin əlaqədə olması ilə bağlıdırsa, buna Bəxtiyar neynəsin? Hələ özü də sübut olunmur. Yəqin ki, onun o prosesin özündə olub olması nasıl sübut olunmur? Və bundan sonra da ancaq bütün gedişdə göstərildi, elə bütün ifadələrdən bilindi ki, Ülviyə Muradlı adında şəxs orada Bəxtiyar Hacıyevi təhqir edib, ona stakan tullayıb, ona pulqabı tullayıb, sonra bilmirəm, yenə stolun üstündə nə olubsa, qədər məhkəmənin telefon aparatı. Əlindən əkəşikçi hamısını tullayıb, təhqiramiz ifadələr işlədib. Məhkəmə icraatçısı Bəxtiyar Hacıyevi yox, onu itəliyib, onu çölə çıxarıb. Yox, şimdi burada adi bir məntiq var da. Deməli, burada əgər xulqanlıq hadisəsi və yaxud hansısa bir təhqir deyəcə olmasa olubsa, bu Ülviyə Muradlı tərəfindən olub. Bəxtiyar Hacıyev tərəfindən olunması isə nə video çəkilişlə təsdiq olunur, nə foto çəkilişlə təsdiq olunur, nə bugün ki ifadələrdə təsdiq olundu. Ancaq quruca Ülviyə Muradlının öz ifadəsi. Əlbəttə mən müdaxilə etmək istəmirəm məhkəmənin işinə. Amma həqiqətən də utanc gətirici bir prosesdir və qeyd eləmək istəyərdim ki, hakim Əli Məmmədov da öz adəti üzrə elə bundan əvvəlki proseslərdə olduğu kimi özün hakim kimi yox, zərər çəkmiş şəxsin vəkili kimi aparır, bəzən də ittihamçı kimi. Yəni təqsirləndirilən şəxsin ifadələrinə, vəkillərin ifadələrinə etiraz bildirir. Hətta vəkil Elçin Sadıqova yazılı xəbərdarlıq elədi. Amma ittiham tərəfi, yəni onu ilə bir yerdə sanksiya siyasətində olan Eldar Bəkirovdur da, səhv eləmirəmsə. Onun yersiz atmacalarına heç reaksiya vermir və elə açıq aydın zərər çəkmiş şəxsin də təhqiramiz ifadələrinin qarşısını almır. Valla, ayıb olmasın, mən belə başa düşdüm ki, iki pişiyinə əlaqəsindən. Mən belə başa düşdüm, ola bilsin, səhv edərəm. Amma nəsə hansısa yanına pişiyi cütləşdirməyə gətirib, sonra ondan alınan balanı ona verməyib, bundan başlayıb. Əgər mən düz başa düşdümsə, ola bilər, səhv edərəm. Elə deyim, müşahidələr onu deməyə əsas verir ki, Bəxtiyar Hacıyevə qarşı, deməli, qaldırılmış ittiham işində İş bütövlükdə Ülviyə Muradovanın ifadələri əsasında tərtib olunur. Burada hər hansı bir haradasa bu xuliqanlıq elementini mən görməmişəm. Niyə görməmişəm? Yəni, ona görə mən deyirəm, ona əsaslanıram ki, həmin o məhkəmə prosesinin videosunu mən izləmişəm. Mən orada hər hansı bir xuliqanlıq hərəkətini, hər hansı bir təhqiramiz ifadələr və s. və s. Bunlara mən rast gəlməmişəm. Və ümumiyyətlə, gedən proseslər belə müşahidə olunur ki, Bəxtiyar Hacı hardasa, kimlər tərəfindənsə, hər hansısa bir tapşırıq verilib, sifariş verilib, hər hansı bir formada Bəxtiyar Hacıyev cəzalandırılmalıdır. Məqsəd bu, deməli bu ittiham işində əsas məqsəd Bəxtiyar Hacıyevi cəzalandırmaqdır. Burada hakim də məndən əvvəl müsahibə verən dostumuz da qeyd elədi. Hakim də, prokuror da, ittihamçı da bütövlükdə Ülviyə Muradovanın vəkili kimi çıxış edirlər. Məsələn, deyək ki, mən orada bir neçə dəfə müşahidə elədim ki, ittihamçı birbaşa yönləndirir. Yönləndirir, o zərər çəkmiş şəxs deyiləni, Ülviyə Muradovanı yönləndirir və ona şərait yaradırlar, verilən suallara düzgün cavab verməmək üçün göz görəti şərait yaradırlar. Əlövsət bəy, biz hər gün məhkəmələrdə. Və bu göstərir ki, Bəxtiyar Hacıyevə qarşı qərəz var.
müəyyən tapşırıq var. Mütləq və təsadüfi deyil ki, ümumiyyətlə siyasi proseslərdə, qərəzli məhkəmələrdə bir neçə hakim var ki, iş ona verilib. Və o hakimlərdən də biri indi bu günləri prosesi aparan Əli Məmmədovdur. Həm də yanında oturan o ki, yan hakim adı nə idi onun adı, deməli o hakimdir, ondan sonra Faiq Qəniyevdir. Bir neçə hakimdir ki, harada ki siyasi tapşırıqlar var, o siyasi tapşırıqlar verilən məhkəmələr, siyasi məhkəmələr hamısı bu hakimlərə verilir. Və bu da görünür ki, açıq aydında görünür ki, birbaşa onlar araşdırma aparmırlar. Hər hansı bir həqiqətin meydana çıxması üçün araşdırma aparmırlar. Birbaşa Bəxtiyar Hacıyevi günahlandırma istiqamətində fəaliyyət göstərir. Mən də qabaq çıxışına hüquq müdafiəçisi bütün detalları, məhkəmədə baş verən detallar haqqında geniş məlumat verdilər və əlbəttə ki, bu məsələlərdə əsas məni maraqlı görünən məqamlardan biri o idi ki, müdafiə tərəfinin və eləcə də Bəxtiyar Hacıyevin verdiyi sualları heç birinə İlviyyə Muradova cavab verilmədi. Bütünlükdə bütün sualları yalnız belə xatırlamadığını, yadında olmadığını, bu detalları xatırlamadığın, tarixləri xatırlamadığın, ümumiyyətlə bu prosesin necə baş verdiyini sanki bu insan xatırlamır. Necə ola bilir bu hadisələrin heç biri bunun yaddaşına həkk olunmamış qalsın? Axı bu deyir ki, bu qədər stres yaşamışam. İnsan hər hansı bir stresi yaşayanda o anı günlərlə, aylarla da durmadan yaşayır, gözü qarşısında bu canlanır. Amma Elio Muradova dedi ki, heç birini xatırlamıram. Verilən 100 deyək ki, faizli sualların 90%-ni xatırlamadığını bildirdi. Və orada bir daha sübut olundu ki, verilən suallarda məlum olurdu ki, Ülviyyə xanım özü aqressiv olub və orada Bəxtiyar Hacıyevə qarşı hansısa əşyaları tutulub. Buna baxmayaraq, məhkəmə prosesində də, əvvəlki məhkəmədə də Ülviyyə Muradovaya qarşı yox, məhz Bəxtiyar Hacıyevə qarşı məhkəmə işi açılıb. Bu da bunun sifarişli olduğundan xəbər verir. Bəxtiyar Hacıyevin bildiyimiz kimi çox aktiv hərəkətləri vardı hüquq müdafiəsi sahəsində. Görünür ki, müəyyən qurumları bu razı salmırdı. Ona görə də bu proses bu günü bugün davam edir.